İki yıl önce bugün bizi zəfərə aparan təqvimin 34. günündə baş verənləri təqdim edəcəyik. Ordumuzun qalibiyyətə doğru addım-addım irəliləməsinə danışacaq. Düşmənə sarsıdıcı zərbələr vurmaqda davam edirdi Azərbaycanın müzəffər ordusu. Azərbaycan əskərinin tarix yazdığı daha bir günə nəzər salaq. 30 oktyabr 2020-ci il. Həmin gün səhər saatlarından başlayaraq Göranboy, Tərtər, Ağdam və Ağcabədi rayonlarının ərazisi Ermənistan silahlı qüvvələr tərəfindən artilleriya ateşinə tutulurdu. Ordumuz tərəfindən bu ateşlərə hərbi əməliyyatlarla cavab verilirdi. Elə həmin gün Bərdə və Tərtər şəhərlərində dinc əhalini və mülki infrastrukturu ateşə tutan Ermənistan silahlı qüvvələrdə məxsus 3 Simirç yaylım ateşli reaktiv sisteminin ateş mövqeyi bölmələrimiz tərəfindən aşkar edilərək dəqiq ateşlə məhv edildi. Döyüş əməliyyatları əsasən Ağdərə, Xocavənd və Qubadlı istiqamətlərində davam edirdi. Düşmənin hücum etmək cəhdlərinin qarşısı qətiyyətlə alınırdı. İtirdikləri mövqeyləri yenidən işğal etməyə cəhd göstərən düşmənin cavabını Azərbaycan əskəri döyüş meydanında verirdi. Müxtəlif istiqamətlərdə Ermənistan silahlı qüvvələrinin şəxsi heyəti arasında çoxlu sayda ölən və yaralananlar var idi. Həmçinin xeyli sayda döyüş texnikaları ordumuz tərəfindən məhv edilirdi. Xüsusi təyinatlı qüvvələrin yaşma briqadasında qəhrəmancasına döyüşən Əmrah Əliyev düşmənin planlarının necə alt-üst etdiklərindən danışır. Səhər saatlarında məlumat gəlir ki, düşmən kənd turacı istiqamətindən böyük miqyaslı bir əks hücum əməliyyatı planlayır və artıq hücuma başlayır. Düşmən biz orada görmürdük, çünki orada qarşımızda böyük bir təpə var idi. Həmin təpənin arxasındaydı bunlar. Biz də düşünürdük ki, maksimum olar bir 100 nəfər, 200 nəfər adam olar bunun. Təpənin üstünə çıxdıqda gördük ki, ermənin haradasa bir 3 tabora yaxın bir kolonu var orada. Bizim də orada deyim də sayımız o qədər çox deyildi. Və bizim tabora həmin yerdə yerləşdi, dağın üstündə yerləşdi və başladı düşməni atəş altında saxlamağa. Əbəs yerə deyil ki, bugün dünyanın bir çox ölkəsində Azərbaycan ordusunun döyüş taktikaları öyrənilir. 44 gün rəşadətli ordumuz döyüş meydanında göstərdiyi qəhrəmanlıqla dünya hərb tarixində yeni səhifələr açdı. Düşməni aman verməyən ordumuz döyüş zamanı elə bir şərait yaradıb ki, bizim üçün qazdıqları quyuya özləri düşüblər. Düşmən artıq gördü ki, üzərimizə özü piyada qoşunundan gələ bilmirdi, artıq texnikasından gəlmək istəyirdi. Və bizim də heyətimizdə spark heyətləri vardı və həmin spark heyətləri dedik ki, birinci gələn öndəki maşınlarını vuraq və ən axıdakı maşınını vuraq ki, bunlar artıq mühasirədə qalsınlar. Yoldakı asfalt yolu idi və asfalt yoluna sağ-solla ancaq minalanmış bir ərazi idi. Bunların tiyankaları qaldı yolun üstündə və biz yenə başladık bunları ateş altında saxlamağa. Bunların bir tank oldu ki, sağa-sola istədi, çıxsın sağdan soldan üstümüzə gəlsin. Bunlar sağa sola çıxan kimi bunlar özləri öz minalarına düşdülər. Biz həmin yerdə düşmənlə ardısa bir 6 saata yaxın döyüş apardıq və düşməni oradan deməli, bütün bölmələrini məhv elədik. Düşmən nə qədər təxribatlara əl atsa da məqsədinə çata bilmədi. Xalqın, Azərbaycan ordusunun əzmini sındırmağı bacarmadı. 44 gün boyunca bütün xalq, ordu və Ali Başkomandan bir yumruq kimi birləşdi. Elə həmin gün Müzəffər Ali Başkomandandan gələn müjdəli xəbər bunu bir daha sübut etdi. Böyük zəfərə yaxınlaşdığımız daha bir gündə Azərbaycan əskəri tarix yazmaqda davam edirdi. Cəbrayıl rayonunun Xudavirdili, Qurbantəpə, Şahvələdli, Xubyarlı, Zəngilan rayonunun Aladin, Vecnəli, Qubadlı rayonunun Kavdadıq, Məmər, Mollalı kəndləri işğaldan azad edildi. Tarixi zəfərimizə cəmi 10 gün qalırdı. Şəlalə Ağaşırınova, Ağabala Məmmədzadə, ATV Xəbər.